Sən ölkədə nə inqilab təyin edə bilməlisən, nə inqilab lideri ola bilməlisən. Sosial şəbəkələrdə noyabr inqilabı ilə bağlı təbliğatlar aparılır. Bəs bu inqilab Azərbaycana nə verə bilər? Politoloq Əhəd Məmmədli suallarımızı cavablandıraraq bu inqilabın heç bir nəticə verməyəcəyini qeyd edib. Politoloq bildirir ki, xarici oturub Azərbaycanın daxili siyasətində nə isə dəyişmək qeyri-mümkündür. Əvvəl onu deyim ki, ümumi götürəndə Azərbaycanda gözlənilmir sosial şəbəkələrdə bir müəyyən auditoriya var, orada o məsələ qabardırır, təbliğ edilir. Bilirsiniz, inqilab elə bir şeydir ki, o əvvəlcədə təyin edilə bilməz. Ümumiyyətlə, inqilab təyin edilib, bugün inqilab olacaq, bu ay inqilab olacaq. Bilirsiniz, bu biraz qeyri-ciddidir. İnqilab heç yerdə əvvəlcədən təyin edilmir. Bir, inqilab eləyənlər demirlər inqilab edirik, inqilab eləyirlər. O kimdir ki, inqilab eləyəcək? Bilin ki, inqilabın i hərfini belə edəyən deyirlər. Bu bir. İki də, bilirsiniz, xaric Azərbaycanda heç vaxt, kənardan heç vaxt, heç bir situasiyanı heç kəs dəyişə bilməz. Yəni, kənardan, uzaqlardan, 1000 kilometrlərin uzaqlardan durub, sən ölkədə nə inqilab təyin edə bilməlisən, nə inqilab lideri ola bilməlisən. Yəni, inqilab da olsa, demokratik seçkilər də olsa, anti-inqilab da olsa, hərbi çevriliş də olsa, nə bilim nə də olsa, terror da olsa, provokasiya da olsa, hamısı bu ölkənin daxilində olacaq. Mənim yadıma 2011-ci il Ərəb Baharı, yadıma gəlir 2010-2011. Orada da, məsəl üçün, Avropada başqaları var idi, hələ sosial şəbəkələr təzə inkişaf etmişdi Azərbaycanda və dünyada. İnqilab, nə bilim, nə günü təyin edirdilər, qəzəb günü və s. və ilahə. Oradan oturub Avropadan sən burada nə qəzəb günü və qəzəb günü də müəyyən oldu 7-8-10 nəfər çıxırdı. Yəni ki, hansı biraz qışqırıb, yəni ki, şuar qışqırıb, onları polis zərərləşdirirdi. Ancaq mən bu cür məsələlərə ciddi yanaşmıram. Çünki inqilab heç vaxt əvvəlcədən təyin edilmir, inqilab olur. İnqilab ya olmur, ya olur. Yoxsa təyin edirik, nə bilim, bu vaxtda Azərbaycan, ay nə bilim, o gələk hamımız, o gələk deyən adamla birinci özləri gələcəkmi? Bəs əgər həqiqətən də Azərbaycanın noyabr inqilabı olsa, nə kimi tövbələri verə bilər Azərbaycan siyasətində? Bilirsiniz, ümumiyyətlə Azərbaycanda inqilab olsa nə tövbələri verə bilər? İnqilabı baxır. Mən hal-hazırda Azərbaycan üçün inqilabı riski sayıram. Niyə? Çünki bilirsiniz, Azərbaycan elə bir vəziyyətdədir, elə bir strateji məkandadır, elə bir coğrafi yerdədir ki, Azərbaycanda hər hansı bir təlatum bu ciddi fəsadlar verə bilər. Biz bunların nümunələrini də gördük, Üstəlik, yaddan çıxartmayaq ki, Azərbaycan 20%-ə yaxın torpaqları işğal altındadır. Bəli, və biz o inqilab nümunələrini də gördük. İstər biz müsəlman coğrafiyasını götürək, orada ümumiyyətlə, həmən ölkələr üçün çox böyük bir faciələrlə sonuçlarında Suriya dövləti adı qalıb, Liviya dövlətinin adı qalıb, Yemen dövlətinin adı qalıb, Misir bir təhər oradan çıxdı, orada da necə çıxdı, anti-inqilab oldu, inqilab liderləri həbs edildi, prezident, qanunu prezident həbs edildi bu yaxınlarda, çox məmalı şəkildə vəfat etdi. Yaxud götürək, belə deyək, bizə yaxın coğrafiya, nə qədər iddia ediriksə, biz daha mədəni coğrafiyada yerləşirik. Ukraynanı götürək, nə nəticələndi, Gürcüstanı götürək, az qala Rus tankları Tiflisə girirdi, məsəl üçün. Və hələ nəzərə alaq ki, Gürcüstanın arxasında qərb durdu, Rus tanklarını Gürcüstanın ərazisindən çıxartdı, məsəl üçün. Ukrayna Kırım itirdi, Donbasın yarısını itirdi, belə qurtuldu. Azərbaycan arxasında kim duracaq? Azərbaycan üçün bununla necə nəticələnə bilər? Yəni, bu ciddi bir buna yanaşmalıyıq, bu ciddi araşdırılmalıdır, buna diqqət yetirilməli. Çox, belə deyək, o, elə bir mövzudur ki, burada emosiyalar yox, soyuqqanlıq, soyuq başdan danışmaq lazımdır. Amma yenə deyirəm, əgər bu cür siyasi vəziyyət davam etsə ölkədə, iqtidar heç bir islahatlara getməsə, heç bir siyasi dəyişikliklərə getməsə, bu nə vaxtsa baş verəcək və bunun da ilk olaraq, bunun cavab da iqtidar olacaq. Çünki hər bir inqilablar necə baş verir? İqtidarların apardığı siyasətin nəticəsində, iqtidarlar normal siyasət aparsa, inqilab niyə baş verməlidir? Bəs Gürcüstanda baş verən son dəyişikliklər, son proseslər Azərbaycan hər hansı təsir ola bilərmi? Bilirsiniz, bu Gürcüstanda baş verən bu anti-Rusiya dalğası və indi də davam edir bu anti-Rusiya dalğası. Bilirsiniz, dünən Rusiyanın prezidenti çox
pis şəkildə təhkir edildi Gürcüstan televiziyasında canlı yayımda. Düzdür, bugün həmin o televiziyanın rəhbəri üzr istəyib. Amma yenə də bu anti-Rusiya dalğası istər-istəməz Azərbaycana təsir var. Ümumiyyətlə, Gürcüstanda, Ermənistanda bu dəyişikliklər istər-istəməz Azərbaycana təsiri var. Çünki mümkün deyil, qonşu ölkələrdə dəyişikliklər baş verirsə, səndə də bu təsiri olacaq. Çünki təsirsiz mümkün deyil. Ya sən Şimali Koreya olmalısan ki, dəmir pərdə ilə özü əhatələndirməlisən, ya da əgər Şimali Koreya döyülüksə, onda təsiri olacaq. Baxın, mən sizə bu 1980-ci illərində Şərqi Avropada başlayan bu antikommunist hərəkatını götürək, Solidarnost hərəkatını götürək, Polşada, Çekiyədə, Rumıniyada və s. Amma bunun nəticəsində Balqaristan da qazandı və digər ölkələrdə qazandı və yaxud Yugoslaviya müharibəsini götürək, Yugoslaviya dağıldı, amma müstəqili təkcə müharibə edən Xorvatiya və yaxud Bosniya müsəlmanları qazanmadılar ki, Sloveniya da qazandı, yəni ki, Makedoniya da qazandı. Yəni demək istədiyim odur və yaxud Sovetlər Birliyində bu yenidən qurmanı, aşkarlığı götürək, bu proses başladı Pribaltika ölkələrində, Ukrayna, Gürcüstan, Azərbaycan, Qazaxıstan, amma bundan Türkmənistan da qazandı. Yəni, bilirsiniz, istər-istəməz bir məkanda nəsə bir hərəkət başlayırsa, istər-istəməz bu bütün regiona və qonşu ölkələrə təsir edir. Təbii ki, Azərbaycanın təsiri var.